Noyabrın ikisində Azərbaycan Respublikasının Zəngilan rayonu istiqamətində Ermənistan ilə dövlət sərhəddində düşmənin növbəti təxribatının qarşısı alınıb. Müdafiə Nazirliyindən Yeni Sabaha daxil olan xəbərə görə, Ermənistan ərazisindən bölmələrimizə hücum edərək, dövlət sərhəddindəki əlverişli yüksəklikləri ələ keçirməyə cəhd edən düşmənin Kəşfiyyat Diversiya qrupu zərərsizləşdirilib. Düşmən döyüş itkilərini və silah sursatlarını ərazidə ataraq geri qaçmağa məcbur edilib. Aramu adlı terror taborunun komandiri Polkovnik Aram Torgomyan Dağlıq Qarabağda gedən döyüşlərdə ağır yaralanıb. Yeni Sabah xəbər verir ki, bu barədə sosial şəbəkələrin erməni segmentində məlumat paylaşılıb. Ermənilər Xocalı qətliamının ən aktiv iştirakçılarının ağır yaralandığını və tezliklə sağalması üçün dua etdiklərini bildirirlər. Biz də tezliklə gəbərməsi üçün dua edirik. Hörmətli izləyicilər, bilirsiniz ki, biz təkcə cəbhədə deyil, informasiya müharibəsi də aparırıq. Bunun üçün videomuza maksimum şərh və maksimum dərəcədə bəyənmə atın. Birliyimizi düşmənlə yanaşı hər kəs görsün. Dediyim kimi, sizin bəyənləriniz düşmənə informasiya müharibəsinin güllələridir. Öncədən təşəkkür edirik. Sutka ərzində düşmənin xeyli sayda canlı qüvvəsi, 4 ədəd BM-21 qrad yaylım atəşli reaktiv sistemi, 1 ədəd KUB zenit raket kompleksi, 9 ədəd müxtəlif tipli topu və 2 ədəd sursatla dolu yük maşını məhv edilib və sıradan çıxarılıb. Bu barədə redaktoraza Müdafiə Nazirliyindən məlumat verilib. Hazırda qoşunlarımızın əməliyyat şəraitinə nəzarət etdiyi bildirilir. Ermənistan tərəfinin yaydığı xəbər dezinformasiyadır. Yeni Sabah xəbər verir ki, bunu açıqlama ilə Azərbaycan Müdafiə Nazirliyi çıxış edib. Açıqlamada bildirilib ki, bugün Ermənistan mətbuatında güya Şuşa şəhərinə qadağan olunmuş döyüş sursatının atılması barədə yayılan xəbər dezinformasiyadır və heç bir həqiqəti əks etdirmir. Ermənistan Silahlı Qüvvələri Füzuli şəhərini və ətraf kəndlərini Smerç yayılma atəşli reaktiv sistemlərdən atəşə tutur. Bu barədə redaktor Azam Müdafiə Nazirliyindən məlumat verilib. Noyabrın 2-sində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevlə Rusiya Federasiyasının Prezidenti Vladimir Putin arasında telefon danışığı olub. Prezidentin mətbuat xidmətindən redaktoraza verilən məlumata görə söhbət zamanı Ermənistan, Azərbaycan Dağlıq Qarabağ münaqişəsi və onun həll yolları ilə bağlı məsələlər döyüş bölgəsində vəziyyət müzakirə edilib. Ermənistan, Qarabağ döyüşlərinə muzlu döyüşçülər cəlb etməkdə davam edir. Yeni Sabah xəbər verir ki, onlardan biri Fransa vətəndaşı olan Grayer Keroglyandır. 45 yaşlı muzlu döyüşçü oğlu ilə birlikdə Ermənistana gələrək Azərbaycan ordusunun uğurlu əks-hücum əməliyyatlarına qarşı vuruşur. Modern xəbər verir ki, Yerevanda hərbi birləşmələr üçün təlim kesən Grayt, oğlunun Zəngəzurda arxa cəbhədə çalışdığını söyləyib. Mən Suriyanın Hələb şəhərində anadan olmuşam. 10 yaşında Fransaya köçmüşəm. İndi hərbi hazırlıq keçirəm və çağıran kimi ön cəbhəyə yollanacam deyə Keroglyan açıqlama verib. Xatırladaq ki, Qarabağ döyüşlərində Fransa ilə yanaşı, ABŞ, Livan və Suriya vətəndaşlarının iştirak etməsinə dair çox saylı faktlar mövcuddur. Ermənistanın baş naziri Nikol Paşinyan ölkəsini öz maraqlarına qurban verir. Yeni Sabah xəbər verir ki, bu barədə rusiyalı jurnalist Mikhail Borisovun müəllifi olduğu Vesti Kafkaza xəbər portalında
nəşr olunmuş analitik materialda bildirilir. Dağlıq Qarabağda hərbi eskalasiyanın növbəti mərhələsi bir aydan çoxdur davam edir. İravan Rusiyanın vasitəçiliyi ilə Bakı ilə danışıqlardan imtina edir. Son əskərə qədər müharibə. Ermənistanın baş naziri Nikol Paşinyan bu şüar altında Qarabağ münaqişəsinin həllinə yanaşdığını bəyan edir, deyə məqalədə qeyd olunur. Lakin bu yolla erməni hakimiyyəti orqanları Qarabağ böhranının Ermənistanın özündə kəskin bir sosial problemə çevrilməsinə şərait yaradır. Yaxın gələcəkdə dövlət strukturlarının böhranla üzləşmə riski humanitar kollapsa çevrilə bilər. Azərbaycan və Ermənistan arasında başlayan döyüşlər hələ də davam edərkən Azərbaycan ordusu dronlarla müəyyən etdiyi bir çox erməni ünsürlərini gəbərdərək cəhənnəmə yola salır. Moderator xəbər verir ki, gözünü qırpmadan Azərbaycanın mülki şəxslərini hədəf alan Ermənistan indi də Laçın koridorunda dronların hücumlarını əngəlləmək üçün meşəni yandırıb. Həmin anlar Rus jurnalist tərəfindən lentə alınıb. Döyüşlərin ilk günündən dronlardan səmərəli şəkildə istifadə edən Azərbaycan ordusu hədəfləri uğurla məhv edir. Ermənistan ordusunun əskərləri isə hər dəqiqəni dronların qorxusu ilə keçirməyə başlayıb. Görüntülərdə Rus jurnalist də müsahibə verən əskərlər Azərbaycan ordusunun güclü olduğunu və artıq döyüşə bilmədiklərini açıq etiraf edirlər. Noyabrın 2-sində Azərbaycan Prezidenti Ali Başkomandanı İlham Əliyev Cəbrayıl, Zəngilan və Qubadlı rayonlarında daha 8 kənd azad edildiyi barədə müjdə verib. Yeni Sabah müsavata istinadla xəbər verir ki, dövlət başçısı Twitter hesabında Müzəffər Azərbaycan ordusu Cəbrayıl rayonunun Çaprand, Hacı İsaqlı, Qoşabulaq, Zəngilan rayonunun Dərəgilətağ, Böyük Gilətağ, Qubadlı rayonunun İşıqlı, Muradxanlı, Milanlı kəndlərini işğaldan azad etmişdir. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır, yazıb. Xəbəri şərh edən Turan Agentliyi yazır ki, Zəngilan rayonunun Dərəgilətağ, Qubadlı rayonunun İşıqlı və Muradxanlı kəndlərinin azad edilməsi mühüm əhəmiyyət kəsb edir. Onlar Dağlıq Qarabağa strateji yolun kestiyi Laçın rayonuna sıx birləşirlər. Azad edilmiş kəndlərdən Laçın yoluna və Laçın rayonunun mərkəzinə məsafə təxminən 10-12 kilometrdir, xəbərdə bildirilir.